Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu 44 günlük vətən müharibəsində şəhid olan qəhrəmanlarımızın ailə üzvlərindən artıq minədək şəxsə sosial təminat növləri üzrə ödənişlərin təyinatını aparıb. Onlara Prezidentin aylıq təqaüdü, pensiya, müavinətlər təyin olunub. Hazırda digər şəhid ailələri üzvlərinə də sosial ödənişlərin təyin olunması prosesi davam etdirilir. Qeyd edək ki, şəhid ailələrinin müvafiq sənədləri təqdim etmələrini gözləmədən bu sənədlər aidiyyatı qurumlardan alınaraq toplanır və həmin ailələrin üzvlərinə sosial təminat növləri üzrə ödənişlər təyin olunur.